Gəncədə dəm qazından zəhərlənmə hadisəsi baş verib. Hadisə şəhərin Gülüstan qəsəbəsində yaşanıb. Eyni evdə yaşayan 4 az yaşlı olmaqla 7 nəfər gecə saatlarında halı pisləşib. Onlara Abbas Səhət adında Gəncə Şəhər Birləşmiş Xəstəxanasında tibbi yardım göstərilib. Xəstəxanadan verilən məlumata görə dəm qazından zəhərlənən ailə vaxtında xəstəxanaya çatdırıldığı üçün hadisə tələfatsız ötüşüb. Xəstələrin vəziyyətləri orta kafi vəziyyətdə idi. 4 az yaşlı idi. Nənə 2 az yaşlıya tamamilə ancaq sakitləşdiricilər elədi. 2 az yaşlı ana atesiya mayələr köçürüldü. Yardım nəticəsində xəstələr 2 saatdan sonra normal vəziyyətdə ambulator şəraitdə evlərinə yola salındı.